Markasını çək, hə. Corabların hamısını çək. Bir-bir çək. Təxribat xərabmayın, qıda Aksakka. 65 yaşımız var, utanın, yaşınızdan utanın. Ar olsun sizin kimilərə. Bəli, mən jurnalistəm. Jurnalistim saytım da var, YouTuber. YouTuber.az saytı. Girib baxa bilərsiniz. Bala Nəsrullayev, girin baxın. Hə, görmüşük, sizinkilərini çox görmüşük biz. Azərbaycanımızı koruyursunuz. Bütün gələcəyimizi koruyursunuz siz bizim. Biabır eləmişsiniz bütün xaricdə bizi. Siz beləsiniz, ancaq belə olmuşsunuz. Həmişə belə olmuşsunuz siz. Nə vuracaqsan məni? Yaxın gəlmə mənə. Yaxın gəlmə, əl vurma mənə. Əlsiz, vətəndaş əlsiz. Səni süründürəcəm, görəcəksən. Biabır eləyəcəm səni, görəcəksən. Bu yaxşı idi. Görürsünüz əziz izləyicilər, baxın, ar olsun belələrinə. Baxın əziz izləyicilər, görürsünüz, hamısı təxribat aparırlar. Bu saqqalına bax. Saqqalına bax, görürəm səni. Hə, görürəm. Yaxşıdır. Tam formundayam.